Salam dəyərli izləyicilər. Zəhmət olmasa videonu bəyənib fikirlərinizi yazın. Rəylərdə Xankəndi Azərbaycandır yazaq. Rusiya-Ukrayna müharibəsi bu il başa çata bilər. Telegraf.com xəbər verir ki, bunu Ukrayna Müdafiə Naziri Aleksey Reznikov deyib. Rusların resursları azalır, bizdə də azalır. Amma bizdə Ramştein klubu var, deyim ki, onlar NATO-dan çoxdurlar. Artıq 50-dən çox ölkə bizim qələbəmizi istəyir və buna sərmayə qoyur və inanır ki, bu realdır. Buna görə də bu, Qərb dünyasının resurslarının, orkların resurslarına qarşı müharibəsidir, nazir bildirib. Reznikov vurgulayıb ki, bu müharibə informasiya kampanyasına görə uzun müddət davam edə bilməz. Çünki Rusiyanın Buça, İzyum, Mariupol və digər şəhərlərdə törətdikləri vəhşilikləri dünya bilir. İnsanlar emosional olaraq bu müharibəyə qarışdıqlarını, ona təsir edə biləcəklərini duyururlar. Mən dəqiq zərbələrə imkan verən və İşçi qüvvəsinin çatışmamazlığını tarazlaşdıran müasir texnologiyalardan danışmıram. Müdafiə Naziri bu səbəblərdən müharibənin tez bitəcəyini iddia edib. Mən şəxsən bu ili qələbə ili kimi təqdim edirəm. Ukrayna Silahlı Qüvvələri son sutka ərzində Rusiya ordusunun 60-dan çox hücumunu dəf edib. Baxmut, Avdid və Marin hərbi əməliyyatların episentri olaraq qalır. Telegraf.com xəbər verir ki, bu barədə Ukrayna Silahlı Qüvvələrinin baş qərargahı məlumat yayıb. Hazırda Rus qoşunlarının əsas səylərini Liman, Baxmut, Avdid və Marini ələ keçirməyə yönəldib. Məlumata görə Rusiya ordusu Baxmut şəhərini ələ keçirmək üçün uğursuz cəhdlərini davam etdirir. Ötən gün bu istiqamətdə Bovdanivka və Ivanivsk rayonlarına hücum əməliyyatları uğursuzluqla başa çatıb. Ümumilikdə Baxmut istiqamətində Rusların 20-yə yaxın hücumunun qarşısını alınıb. Rusiya qüvvələri Avdid və Marin bölgələrində də uğursuz hücumlar həyata keçirib. Marin yaxınlığında 25-dən çox hücum dəf edilib. Ruslar Şaxtyor istiqamətində İran dronları ilə hücuma cəhd göstərib. Bundan başqa Ukrayna aviasiyası Rusların şəxsi heyəti və hərbi texnikasını cəmlədiyi ərazilərə dağıdıcı zərbələr endirib. Zərbələrdən birində Rus ordusunun K-52 tipli helikopteri, Orlan və Superzam tipli iki puası məhv edilib. Raket qüvvələri və artilleriyaçılar Rusiya ordusunun 2 idarəetmə məntəqəsini, 3 döyüş sürsat anbarını, 3 zenit müdafiə məntəqəsini və 4 elektron döyüş məntəqəsini sıradan çıxarıb. Rusiyanın Xarici İşlər Naziri Sergey Lavrov iş həftəsini Türkiyə səfər ilə başa vurur. TASS xəbər verir ki, Türkiyəli həmkarı Mövlüt Çavuşoğlunun dəvəti ilə Rusiyalı nazir aprelin 6-7-sində Ankarada bir sıra mövzular üzrə danışıqlar aparacaq. Lavrovun enerji məsələlərini, Ukrayna ətrafındakı vəziyyəti, taxıl sazişinin həyata keçirilməsini, həmçinin Qarabağdakı vəziyyətin nizamlanması və Ankara ilə Dəməşq dialoqunu ətraflı müzakirə edəcəyi gözlənilir. Azərbaycanın İsraildə səfirlik açması İrandan ölkəmizə qarşı yönələn təxribatlara, düşmən münasibətə qarşı həm də bir növ cavab idi. Bu sözləri Axaraza İran parlamentinin İsraildə səfirlik açdığı üçün ölkəmiz haqqında qəbul etdiyi bəyanatla bağlı danışan siyasi şərhçi Turab Rzayev deyib. O, İranın arqumentlərinin əsassız olduğunu qeyd edib. Necə oldu Azərbaycan səfirlik açdı? İran heç bir əsas olmadan Azərbaycanı Zəngəzuru işğala və Tehran ilə İravan arasındakı quru əlaqəsini kəsməyə hazırlaşmaqda günahlandırdı. Halbuki Azərbaycan indi də Ermənistana ərazi bütövlüyünün qarşılıqlı tanınmasını, Qarabağa iddialardan əl çəkməyi, oradakı erməni əhalinin reinteqrasiyasına mane olmamağı təklif edir. İran getdi, tez tələsik, heç 100 min əhalinin yaşamadığı Qafanda baş konsulluq astı. Güya Azərbaycan oraya hücum edəcək və əgər binaya zərər dəysə, bu İranın əlində ölkəmizə qarşı müharibə başlatmaq üçün əsas olacaq. Bunu bəhanə gətirib bizim sərhədlərimizdə hətta ardıcıl təlimlər keçirdilər. Hətta Arazın üzərindən keçməyi də məşq edirdilər. Azərbaycan da İranın sadaladığımız addımlarına cavab olaraq İsraildə səfirliyin açılması məsələsini tezləşdirdi. Biz düşmənçilik toxumunu əkməmişik. Dövlətimiz İranın davranışlarına qarşı reaktiv münasibət göstərib. Siyasi şərhçi İranın müsəlman aləmini, Azərbaycanı qınamağa çağırmasını absurd hesab edib. İran bəyanatda hansı ərəb və İslam ölkələrindən bəhs edir? Bu ölkələrin bir çoxu hazırda İsraillə əlaqələrini bərpa edib. Türkiyə, İordaniya və Misrin İsraildə uzun müddətdir ki, səfirlikləri var. Səudiyyə Ərəbistanı, Küveyt, Oman, Qətər, Bəhreyn isə İbrahim müqavilələri çərçivəsində öz səfirliklərini bərpa etdilər. İran yalnız özü İsraillə düşmən münasibətindədir. Əgər dərin qatlara ensək, burada da sual doğuran məqamlar var. İran Azərbaycanı da İsraillə diplomatik münasibətlər qurmamağa məcbur etmək istəyir.
İsrail bu yaxınlarda İranla sərhəddən cəmi bir neçə kilometr uzaqlıqda olan Aşqabadda öz səfirliyini açmaq hazırlığındadır. Turab Rzayev İranın Azərbaycanı nəzərə almadan Qafanda baş konsulluq açdığını, ondan sonra isə Tehranda səfirliyimizə qarşı terror aktı törətdiyini vurğulayıb. Digər önəmli məqam isə odur ki, Azərbaycan İsraildə səfirlik, Fələstində isə nümayəndəlik açmaqla ədalətli və tərəfsiz dayanıb. Xarici İşlər Naziri Ceyhun Bayramov hətta İsrail və Fələstində keçirilən rəsmi görüşlərdə də balansı qorudu. Belə olduğu halda Azərbaycanı necə İsrail pərəstlikdə, yaxud Fələstinə və müsəlman aləminə düşmənçilikdə günahlandırmaq mümkündür. Bu addım Azərbaycanın həm İsraili, həm də Fələstini ayrıca müstəqil siyasi struktur kimi tanıması deməkdir. Bəs İran Qafanda baş konsulluq açanda Azərbaycanı nəzərə aldımı, yaxud ölkəmizin Ərdəbil, Həmadan, Qəzvin, Urmiya və başqa şəhərlərdə konsulluq açmasına imkan veribmi? Əksinə İranın Qafandakı baş konsulluğunun fəaliyyətə başlamasından cəmi 3 ay sonra Tehrandakı səfirliyimizdə terror aktı törədildi. Ona görə də səfirliyimiz öz fəaliyyətini dayandırdı. Səfir də qeyri-müəyyən müddətə geri çağırıldı. İran Azərbaycanı bəyannamə ilə təhdid etmək yerinə diplomatik münasibətləri düzəltməyə çalışmalıdır. Belə gedişatla fikrimcə artıq Tehranda səfirliyimiz tamamilə bağlanacaq. Artıq ölkəmizdə notanı belə səhər telekanalından elan edirlər. Münasibətlərin bərpası üçün demək olar ki, bütün vacib diplomatik kanallar bağlanır. Təbrizdəki baş konsulluğumuzu da gah bağlamaqla, gah orada terror aktı törətməklə təhdid edirlər. Gah da miting keçirirlər. İran parlamenti yaxşı olar ki, atdığı addımlar haqqında fikirləşsin. Münasibətləri tamamilə qırma, sıfır nöqtəsinə gətirib çıxarmasın. Çünki bu, hazırki sanksiyaların siyasi təcrid prosesinin olduğu bir vaxtda ən çox onların özlərinə zərər verəcək. Gorusun Tex kəndi istiqamətində Azərbaycan əsgərləri ilə erməni əsgərləri arasında əlbəyaxa davanın təfərrüatları ortaya çıxıb. Publikas xəbər verir ki, bu barədə Raparak nəşri yazır. Nəşrin Tex kəndindəki ermənilərdən əldə etdiyi məlumata görə davaya səbəb bayraq məsələsi olub. Azərbaycan əsgərləri ərazidə istehkamlar tikməyə və üzərində bayraqları olan dirəkləri basdırmağa başlayanda erməni əsgərlər də yaxınlıqda Ermənistanın bayrağı olan dirəkləri basdırıb. Azərbaycan əsgərləri buna irad bildirib. Bu hərəkətin onları qızıqlandırmaq üçün bilərəkdən etdiklərini deyiblər. Hər iki tərəf arasında 10 metr məsafə olub. Nəticədə mübahisə əlbəyaxa davaya səbəb olub. Azərbaycanlılar davada qalib gəliblər. Kənd sakinləri nəşrə deyib. Bu informasiyanın doğru olduğunu hesab etsək, detallar günahkarın ermənilər olduğunu göstərir. Erməni nəşri yazdıqları ilə bunu təsdiq edir. Ümumilikdə 44 günlük müharibədən sonra dövlət sərhədinin bərpası zamanı ermənilər tərəfindən dəfələrlə təxribatlar törədilib. Azərbaycan əsgərləri də zaman-zaman onları döyərək ərazidən uzaqlaşdırıblar. Qeyd edək ki, yeni Laçın yolunun istifadəyə verilməsindən sonra Ermənistanla sərhəddə hakim yüksəklilərin ordumuzun nəzarətinə keçməsi nəticəsində işğal dövründə qanunsuz şəkildə irəli çəkilən dövlət sərhədinin bərpası prosesi bu istiqamətdə də həyata keçirilir. Gorusun Tex kəndi istiqamətində dövlət sərhədinin bərpa edilməsi ilə ermənilərin illərdir otlaq və əkin sahəsi kimi istifadə etdikləri ərazilərimiz də geri qaytarılıb. Hazırda ərazidə mühəndislik işləri həyata keçirilir.